Sabah Qarabağ Futbol Klubunun UEFA Avropa Ligasının demək play-off mərhələsindəki oyunu keçiriləcək. Daha doğrusu növbəti oyunu keçiriləcək və Slovenya komandası ilə qarşılaşacaq. Elə həmin oyunla bağlı Bakı Metropoliteninin gənclik stansiyası dəyişdirilmiş iş rejiminə keçəcək. Eyni zamanda Dövlət Yol Polisi İdarəsi sürücülərə müraciət edib. Elə həmin iş rejimi o cümlədən müraciətin məğzi ilə bağlı bizə daha ətraflı məlumatı əməkdaşımız Nərgiz Elman qızı çatdıracaq və bizi canlı bağlantıda gözləyir. Nərgiz, axşamın xeyir olsun. Nələrdən ibarət olacaq? Sabahki gün ümumiyyətlə bizi nə gözləyir? Əsasən də futbol sevərləri səni eşidirik. Salam Səlminə, hər vaxtınız xeyir. Bəli, sizin də vurğuladığınız kimi sabah Qarabağ Olimpiya futbol klubu ilə qarşılaşacaq və bu cavab maçı Tofiq Bəhramov adına Respublika stadionunda saat 20:00-da start götürəcək. Bura üst tutan, yəni oyunu izləməyə gələn azarkeşlərə Bakışar Dövlət Yol Polisi İdarəsindən müraciət var ki, oyunu izləməyə gələnlər ictimai nəqliyyat vasitələrindən istifadə etsinlər. Təbii ki, bu tövsiyə xarakteri daşıyır, çünki şəxs avtomobillərdən istifadə edərək oyunu izləməyə gələnlər həm Respublika stadionunun yerləşdiyi ərazidə, eyni zamanda burayla kəsişən digər prospekt və yollarda tıxaca səbəb ola bilər. Eyni zamanda digər hərəkət iştirakçılarına maniyə yarada bilərlər. Elə bütün bu problemləri nəzərə alaraq aidiyyatı qurum azarkeşlərə, futbol sevərlərə müraciət edərək bura üst tutanda ictimai nəqliyyat vasitəsindən istifadə etmələrini tövsiyə edir. Eyni zamanda bilirsiniz, Tofiq Bəhrum adına Respublika stadionunun yerləşdiyi ərazi ictimai nəqliyyat baxımından da əlverişli məkanda yerləşir. Eyni zamanda yaxınlıqda Gənclik metro stansiyası var. Elə Gənclik metro stansiyasından söz düşmüşkən onu da diqqətinizə çatdırım ki, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətindən bildirilib ki, sabahki oyunla əlaqədar olaraq Gənclik metro stansiyasında da dəyişdirilmiş iş rejimi tətbiq olunacaq. Bu rejim ondan ibarət ki, növbətçilik cədvəli tətbiq olunur və həmin cədvələ uyğun olaraq əlavə işçi qüvvəsi ayrılacaq və həmin işçilər bura üst tutan azarkeşlərin təhlükəsiz və tam rahat şəkildə oyunu izləməyə gəlmələri üçün şərait yaradacaq. Eyni zamanda oyuna marağı nəzərə alaraq və bura üst tutacaq azarkeşlərin sayını nəzərə alaraq əlavə qatarların da xəttə buraxılması nəzərdə tutulub, onlar hazır vəziyyətdə saxlanılacaq və əgər ehtiyac yaranarsa, həmin qatarlar da xəttə buraxılacaq. Bundan əlavə 28 may və Nərmanov metro stansiyalarında da nəzarət tədbirləri görüləcək. Eyni zamanda aidiyyatı qurumdan o da bildirilib ki, həmin azarkeşlərin oyundan bir saat əvvəl əraziyə gəlmələri tövsiyə olunur. Səlminə, istəyirəm elə bir məqamı da diqqətinizə çatdırım xatırlatma kimi. Qarabağ birinci oyunda Olimpiya futbol komandasını 2-0 hesabı ilə məğlub etmişdi. Ümid edirik ki, sabahki evdə keçiriləcək oyunda da Qarabağ qalibiyyət əldə edəcək. Bugündən Qarabağa uğurlar arzulayırıq.